Oturup duranda elə oturdur. Artıq söz olmasın, söhbət olmasın. Yaxşılıq edəndə elə ki, təmənna olmasın, töhmət olmasın. Ömrümüz su kimi axaraq gedir, hərə bir güzgüdən baxaraq gedir. Yaxşılar yandırıb yaxaraq gedir, ünsiyyət xoş olsun, nifrət olmasın. Sözlərim nəsihət olaraq qalsın, ağıllı olanlar ibrət, dərs alsın. Düşəndə mələyi yadına salsın, söhbət elə, ancaq qeybət olmasın. Söhbət elə, ancaq qeybət olmasın. Qeybət olmasın.